Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə baxacağınız sürətlərin anonslarını təqdim edirik. 50 illik pensiyası kəsilən Ağcabədi sakini. Dövlət tərəfindən ona verilən heyvanlardan narazı qalan fermer. Suvarma problemi olan xaçmazlılar. Əkin mövsümü başlayandan bir çox kənd sakinlərini ənənəvi problemlər qayğılandırır və onların demək olar ki, əsas problemi suvarma suyunun çatışmazlığı ilə bağlıdır. Elə Xaçmazın Bəbəli kəndinin zəhmətkeşlərinin də şikayəti məhz bununla bağlıdır. Kənd sakinləri ilə bölgə müxbirimiz Rauf Əhmədov görüşüb və onların problemlərinin əsl səbəbini üzə çıxarıb. Xaçmazın Bəbəli kəndində suvarma suyu ilə bağlı çətinlik yaşanır. Belə ki, kənddə uzun illərdir yay aylarında sahələri suvarmaq sözün əsl mənasında problemə çevrilib. Yerli sakinlərin sözlərinə görə bu səbəbdən də həm bağ, həm də tərəvəz sahələri quruyaraq məhv olur. Elə kənd ərazisindəki arxlara nəzər saldıqda da açıq aydın görünür ki, aylardır yaşayış məntəqəsi suya həsrət qalıb. Suvarma ilə əlaqədar olaraq neçə illərdir? Bizim kəndimiz və bizim kəndimizdən savayı 4 dənə kənd əziyyət çəkir. Əziyyət arxlarda, kanallarda, qıramda, kanallarda, qıramda, bir qıramda su yoxdur. Biz ancaq su istəyirik, su. Kənd təsərrüfatını deyir, kənd təsərrüfatını yardım edirlər, inkişaf edirlər. Kənd təsərrüfatını su olmayandan sonra biz necə inkişaf elətdirik? Problemimiz çoxdur. İllərdir ki, biz problemin üzrə qalırıq. Burada 50-60 təsərrüfat su üzündən çox əziyyət çəkirik. Axlarımız quruyur, həyət yanı sahələrimiz quruyur. Axlar var, axlar təmizlənilmir. Su yoxdur, qarət, bala. Haçandır. Haçandır, bax, yazdan bu ilə bir dəfə arxa su gəlmir. Əkdiyimizi də kaçalqan eləyirik. Kaçalqan 5 dənə pomidor bazardan alıb gətiririk. Nə qədər biz xiyar, pomidor, daşıyaq bazardan paxla yiyək. Kətdə yaşıyoruq. Kənd sakinləri bildirir ki, yerli icra nümayəndəsi və sudan istifadə edənlər birliyi suvarma suyunun bölgüsünü düzgün aparmadığı üçün belə problem yaranıb. Bizə deyirlər ki, aşağıda balaca təsərrüfat, yəni o yana bilər, bata bilər olar. Ancaq gücü verirlər böyük təsərrüfatlara. Cənab prezidentin də qanunu var. Kiçik təsərrüfata da kömək lazımdır. Axır biz də qalxmalıyıq, dolanmalıyıq. Bunu icra nümayəndələri, suya baxanlar, hamısı buradadırlar, ancaq quru vədlərdir. Quru vədlər verirlər ki, olacaq, olacaq, arxayın olun. Gedək çəkilişi istəyirsiniz, təsərrüfatımızı içində eləyin. Yoxdur, pis gündür, vəziyyət çətindir. Bunun da arxasında kimdir yəni? Kənzivədə icra nümayəndəsi. Kənzivədə icra nümayəndəsi heç nə eləmir. Heç nə, heç bir köməkliyi yoxdur. Yalandan boş-boş vədlər, su olacaq. Xahiş edirəm sizdən dönə-dönə, baxın kanallara, baxın görün bu kanallarda bir istikan su tapa bilərsinizmi? Sakinlərin şikayəti ilə bağlı Xaçmaz rayon icra hakimiyyətinə müraciət etdik. Çox keçmədi əraziyə icra hakimiyyəti başçısının ərazi üzrə nümayəndəsi Polad Bədəlov, Xaçmaz rayon suvarma sistemləri idarəsinin baş mühəndisi Xaləddin Məlikov və yerli sudan istifadə edənlər birliyinin sədri Ədalət Əhmədov gəldi. İcra nümayəndəsi Polad Bədəlov problemi mənbədən kəndə ayrılan su qurğusunun ölçüsünün kiçik olması ilə əlaqələndirdi. Amma bununla belə məsələnin qısa zamanda həll ediləcəyini dedi. Biz üçün Xanar kanalından nəzərdə tutulan su verici boru daha kiçik diametrli olduğu üçün biz ehtiyacımız olduğu səviyyədə Xanar kanalından suyu götürüb Alpançaya, Alpançaydan da Bəbəli istiqamətlə su verə bilmirik. Sudan istifadə edənlər birliyi vətəndaşların ehtiyacını nəzərə alaraq həm mən orada rəhbərliyi eləməliyəm və həmçində bələdiyyə sədri. Çalışacaq ki, bu yaşadığımız həftə ərzində bütün mənbələri bu istiqamətə qoşub 50% də olsa cəmaatı sundan təminləyək.
Xaçmaz rayon suvarma sistemləri idarəsinin baş mühəndisi Xaləddin Məlikov isə bildirdi ki, mənbədə kifayət qədər su var, lakin sudan istifadə edənlər birliyi həmin suyu əraziyə çatdıra bilmədiyi üçün narazılıq yaranır. Baş mühəndis bütün mövcud imkanlardan istifadə olunaraq sakinlərin suvarma suyu ilə təmin ediləcəyinə söz verdi. Mənbələrdə kifayət qədər su var ki, sadəcə olaraq o suyu gətirib yerinə çatdırmaq problemlər var. O problemləri də indi müəyyən tədbirlər dediyim kimi yerinə yetirib çalışacaq ki, yaxın günlərdə əldəyik. O birbaşa SİB-in borcudur. Biz nə vətəndaşlardan suvarma sistemləri idarəsi olaraq suvarma pulunu yığmağa bizim ixtiyarımız yoxdur və bu işdən məşğul olmuruq. O birbaşa SİB-in vətəndaşlarla bizim aramızda sudan istifadə edənlər birliyi var. Onların işi bəzən yaratmaz olanda bax, bu problemlər çıxır üzrə. Və qısa müddətə 2-3 gün ərzində deməli, bu axları biz bərpa edəcəyik. O suyu mümkün qədər 24-cü qapıda Mazarçay vasitəsilə bu kəndə heç olmasa bu ilki vəziyyətdən çıxaraq. Xaləddin Məlikov həmçinin qeyd etdi ki, məsələnin bir dəfəlik həlli üçün ya kənddə artizyan quyusu qazılmalı, ya da Sovet dönəmindən ərazidə mövcud olan su tutarı bərpa olunmalıdır. Bu iki variantdan biri yerinə yetirilərsə, Bəbəlidə suvarma suyu ilə bağlı problem tam şəkildə həllini tapmış olacaq. Ümid edirik ki, tezliklə bu iki təklifdən biri həyata keçiriləcək və Bəbəli sakinləri də sahələrini normal şəkildə suvararaq bol məhsul əldə edəcəklər. Problem verilişi olaraq Xaçmazın Bəbəli kənd sakinlərinin diqqətdə saxlayacağıq bu problemini. Ümid edək ki, verilən bütün vədlər bu dəfə icra edilərək öz təsdiqini tapacaq. Növbəti sücretimizin qəhrəmanı isə insanlardan daha çox heyvanlara sevgi ilə yanaşır. Maddi vəziyyətinin pis olduğundan o məşğulluq idarəsinə müraciət edərək maldarlıqla məşğul olmaq istədiyini bildirib. Tezliklə arzusuna çatan Aygül xanım təəssüf ki, xoşa gəlməz problemlə üzləşir. Amma sevinirici haldır ki, sözü gedən problem dərhal öz həllini tapıb. Təfərrüatını İlkin Abbas danışacaq. Sumqayıt şəhər sakini olan Aygül Məhərrəmovanın 20 ildən çoxdur ki, çörəyi torpaqdan, bu yaratdığı kiçik bağçasından çıxır. Min bir zəhmətlə həyatyanı sahəsində özünə məxsus bir dünya quran Aygül xanımla söhbətləşərkən bir anlıq elə bildim ki, Sumqayıtda yox, sanki təbiəti ilə seçilən hansısa dilbər güşəmizdəyəm. Mehriban, ürəyi geniş bu zəhmətkeş xanım bağında müxtəlif növ heyvanlar bəsləyir. O deyir ki, insanlardan uzaq qalıb günümü torpaqla, sevimli heyvanlarımla keçirdiyim üçün çox xoşbəxtəm. Aygül xanımın problemi müraciət etməsinin səbəbinə gəlincə, yaşlı qaynanası, qaynatası və 3-cü qrup əlil həyat yoldaşı ilə birlikdə yaşayan şikayətçimiz maddi vəziyyətinin heç də ürək açan olmadığı səbəbindən həftələr öncə Sumqayıt şəhər məşğulluq xidmətinə müraciət edib ki, ona maldarlıqla məşğul olmaq üçün inəklər verilsin. Qısa müddətdə istəyinə çatan Aygül xanım evinə gələndə yağışdan çıxıb yağmura düşdüyünün də fərqinə varıb. Belə ki, Aygül Məhərrəmova inəklərin arıq və təsərrüfata yararsız olmasını görüb, bu səbəbdən də heyvanların xüsusi qulluğa qayğıya ehtiyacı olacağını başa düşüb. Buna görə də çox keçməmiş inəkləri dəyişdirməyə qərarına gəlib. Məşğulluq xidmətinə təkrar müraciət edən fermer onu heç də razı sala bilməyən bir cavabla qarşılaşıb. Birinci verdilər 3 baş heyvan, yəni mən qan eləmədi. Onunla bağlı yəni müraciət elədim. Birinci orada yəni mənə dedilər ki, yox onu dəyişmək mümkün deyil. Özünüz bilirsiniz çox əziyyətli bir şeydir. Yəni, onun heç bir nəticəsi, balası yox, yəni süd vermir, dolanışıq üçün. Yəni, mən məcburam ki, uşağımdan, ailəmdən kəsəm, onu yedizdirəm. Bir həftə getdim, gəldim, baytarlığa da müraciət elədim ki, mənə köməklik eləyin. Yəni, şirkət yiyə durmurdum anla. Müsahibim Aygül xanım deyir ki, mənim heyvanların qulluğunda dayanmaqla bağlı heç bir narahatlığım yoxdur. Belə olmasaydı, həyətimdə növbənöv heyvanlar, quşlar saxlamaz, onların qayğısını çəkməzdim. Amma dolanışıq üçün ailəmə verilən inəklərin bu vəziyyətdə olması həqiqətən də əsil problemdir. Bu mənim örüşüm yoxdur gedotdiyə. Mən ona ot alıb yedizdərməliyəm. O da ki, hələ yanında balası yox, süd vermir, o mənə qan eləmədi. Mən saxlamağa gücüm çatmazdı. Həm maddi baxımdan, yəni onu baxmağa, mən istəyirəm ailəmi dolandıram, uşağım dolansın onu ilə. Aygül Məhərrəmovanın verilişimizə müraciət etməsindən sonra probleminin həlli özünü çox gözlətmədi. Belə ki, ona verilən heyvanlar geri götürülərək təsərrüfata yararlı inəklərlə əvəz olundu. Problem verilişinə təşəkkürünü ifadə edən zəhmətkeş qadının gözlərindən belə sevinc oxunurdu. Çox sağ olun, mən dünən sizə müraciət elədim. Mənim müraciətimə baxdınız, gəldiniz, işıqlandırdınız. Şükür Allah, yəni eləmi də dəyişdilər. İndi yəni məni qan eləyir, təşəkkür eləyirəm. Yararlıdır, şükür Allaha, çox razı qaldım.
Yəni məni qan eləyir. Zəhmətkeş, torpağa və heyvanlara xüsusi qayğı göstərən Aygül xanıma bundan sonraki həyatında problemlərdən uzaq bir ömür arzu edirik. Verilişimizə şikayət məktubu ilə müraciət edənlərin bir çoxu əlillik dərəcəsindən məhrum olduğunu deyir. Elə Ağcabədi rayon Şənlik kənd sakini İlqar İbrahimov da belə şikayətçilərdən biridir. Kənd sakini ilə Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyev görüşüb və onun problemini aidiyyəti quruma yönləndirib. Ağcabədi rayon Şənlik kənd sakini İlqar İbrahimov anadan gəlmə keratodermiya xəstəsidir. Dəri xəstəliyi olan keratodermiya şəxsin ağrı çəkməsinə səbəb olur və yeriməsinə problem yaradır. Sözü gedən xəstəliklə bağlı İlqar İbrahimova ikinci qrup əlillik təyin olunub və o illərlə pensiya alıb. Ailəsi deyir ki, o bütün həyatını həmin o pensiyaya ümid edərək qurub. 6 aydır pensiyası kəsilən əlil hazırda çətin vəziyyətə düşüb. Bu çətinliyi daha çox ailədə böyüyən 3 qız övladı və əlbəttə ki, həyat yoldaşı Sima xanım hissedir. Elə İlqar İbrahimovun narazılığını da onun xanımı və atası bizə çatdırır. Bax, indi Alaqdan gəlmişəm, gündəliyə gedirəm. Gündə 12 manat işləyirəm. Gedirəm, uşağımın birini götürürəm özümlə. Gedirəm Alağa. Alıb gətirirəm, bunun dava dərmanına verirəm. Biraz emin elə belə ayın önündən 12 manat nədir ki, dava dərmana verirəm. Bu da işləyə bilmir, yazığım gəlir, ağrıya dözə bilmir. Bax, iməkləyir Allah haqqı o evin içində. Yeriyə bilmir, iməkləyir. İndi Alaqda 10 günlükdür, 10 gündən sonra Alaqda qutaracaq. Bən mənim ağa arayacam, nə tər eləyəcəm. Bunun da 3 uşağı var, 6 aydır pensiyası kəsilib. Yəni, nə ilə dolansın, nə iləsin. Qabaqda pensiya alırdı, açığı. Pensiyadan pensiyaya gedib, dükkandan nəsə götürürdü, sabahda pensiyasından verdi. İndi pensiya almır deyə mağazadan nəsiyə də işinə verən yoxdur. 3 dənə də körp uşağı var. Problemə Ağcabədi rayon mərkəzi xəstəxanasının həkimi Yaşasın Haqverdiyev aydınlıq gətirdi. Xəstə İbrahimov İlqar Telmanoğlu mart ayında tərəfimizdən müayinə olunub və alt sistemə daxil olunmuşdur. Onun xəstəliyi irsi keratodermiya xəstəliyidir. Müayinənin nəticəsi olaraq xəstəyə natamam doldurma cavabı gəlmişdir. Və orada göstərilmişdir ki, əlili təyin edən xüsusiyyətlər 88 nömrəli formada dəqiqləşdirilməmişdir. Tərəfimizdən göstərilən nöqsanlar düzəldiləcək və alt sistemə daxil olacaq. Xəstə öz əlilliyini alacaqdır. Biz də inanırıq ki, həkim dediyi kimi bu problem tezliklə öz həllini tapacaq. Elə onun doğurduğu digər problemlər də. Bizim həyat layihəsi uğurla davam edir. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiyyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində növbəti abadlaşdırılan həyat sakinlərin istifadəsinə verilib. Yeni salınan Abad məhəllə bu dəfə Nərimanov sakinlərini sevindirdi. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiyyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyət Bakı şəhəri Nərmanov rayonu Fətəli xan Xoyski prospekti 112, 114, Aşıqalı küçəsi 3, 4 A ünvanlarında 1200 nəfər sakinin yaşadığı binaları əhatə edir. Bizim Həyat layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların da rahat hərəkəti nəzərə alınıb. Yeni həyətin ərazisində 2 ədəd söhbətgah inşa edilib. Oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Sakinlərin istək və maraqları nəzərə alınaraq binaların dam örtükləri, fasadları və giriş hissələri tam təmir olunub. 30 ədəd ağac çəkilib və 3000 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Qeyd edək ki, sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur. Verilişimizə Daşkəsənin ən ucqar kəndlərindən biri olan Çıraqlı kəndinin sakini Mehriban İmanova müraciət edib. O, yolsuz qalan ucqar kəndinin problemini işıqlandırıb. Maraqlısı isə odur ki, Mehriban xanım çəkilişləri at belində aparıb. Daşkəsən rayon Çıraqlı kəndindən olan tamaşaçımız Mehriban İmanova kəndin yollarından, daha doğrusu yolların olmamasından narazıdır. Şikayətçinin çəkdiyi videonu təqdim edirik. Bax, bu yollarda görün maşın gedəcək vəziyyətdə deyil. Yenə də bu yolları gündəmdə saxlayasız. Bu videonu yenə də ictimailəşdirəsiz, xahiş edirəm. Bax, görün, yalnız atla
işlə getmək olur. Xəstəsi, uşağı, körpəsi olanlara bak. Görün bu yoldan gediş gəlişimiz yoxdur. Kənd təsərrüfatından məşğuluq yenə həmişə dediyim kimi. Yollarımız yoxdur. Yollarımızın çəkilməsini xahiş edirəm sizdən. Problemə aydınlıq gətirmək üçün Daşkəsən rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Çıraqlı kəndi Daşkəsənin ən ucqar kəndlərindəndir. Yüksəklikdə yerləşən kəndlə rayonun özünü belə birləşdirən yol yoxdur. Ora getmək istəyənlər daha çox Gölgöl rayonundan keçməli olur. Onu da qeyd etdilər ki, hazırda kənddə cəmi 4 ailə yaşayır. Onlar da daha çox yay aylarında bura gəlirlər. İcra hakimiyyətindən problemin həlli ilə bağlı vəddə aldıq. Belə ki, kəndin yolları ilə bağlı problemin artıq onlar tərəfindən əlaqədar qurumlara yönləndirildiyi bildirildi. Yeri gəlmişkən xatırladım ki, siz də qarşılaşdığınız problemi çəkərək video formatında bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Amma nəzərə alın ki, video görüntünü çəkərək telefonunuzu mütləq üfüqi, yəni horizontal vəziyyətdə tutmalısınız. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırladım. 055-510-0202. Problem verilişi bugünlük işini yekunlaşdırır. Sizinlə sabahı da sağollaşırıq, siz isə Real TV-ni izləməkdə davam edin. Sağ olun, salamat qalın.